Salam əziz izləyicilərim. Bu gün yenə bizə demək Mercedes markalı Vaneo maşın gəlib. Eyni A-klasla eyni bir beyinə malikdir. Demək bizə gəlib şikayət edir ki, maşın abarotda işləyir, amma yerimir. Yəni biz də kompüter diaqnostik eləyəndən sonra məlum oldu ki, bu maşının həmişəki kimi platasında problem var. Göründüyü kimi burada plataya müdaxilə olunubdur. Bir dəfə bu plata demək təmir olunubdur. İndi bizdə demək bu platanı açıb yoxlamaq, sonra da əgər təmirə yarayırsa təmir eləyib üstünə qoyacağıq. Yaramırsa təzə bir plata ilə dəyişib müştərini yola salacağıq.